əziz tamaşaçılar. Və kim var, kim yox efirdədir və biz bugün Bakı kəndinə gedəcəyik. Bəli, qızım, Bakı kəndinə gedəcəyik. Sən salamlaşdın dəyərli tamaşaçılarımızla. Mən də salamlaşım. Hər vaxtınız xeyir olsun. Hər həftəniz, gününüz xeyirli, uğurlu olsun. Dəyərli tamaşaçılarımız, Kanal S-də cümə axşamıdır. Saatlar 21:15-i göstərirsə, bu deməkdir ki, kim var, kim yox efirdədir və biz yollanırıq hər hansı bir kəndə, rayona. Və bir kəlmə soruşuruq hər zaman. Ay evyəs, evinizdə kim var, kim yox? Bugün də tək deyilik, bugün isə qonağım tam fərqlidir. Nə müğənnidir, nə rəqqasədir, nə aktyor-aktrisadır. Bugünkü qonağım... Aparıcıdır. Bəli, bizim həmkarımızdır. Demə deyəcəm, deyərsən, adını sən deyərsən. Bir imkan ver, xanım haqqında danışım. İllərin aparıcısıdır, illərin layihə rəhbəridir, illərin dostudur. Deyərdim ki, illər tez keçsə də artıq mən xanımı 1998-ci ildən tanıyıram. Lamiyə Ələkbərova, Ələkbər qızı, xoş gördük sənə, xoş gəlmişsən. Çox sağ olun, salamlayıram. Ayəviyyəsi, kim var, kim yox layihəsinin bütün izləyicilərini, tamaşaçılarını, artıq illərini vermişsən sən bu verilişə. Lalə, deyəndə lalə dilər, hansı lalə, Ayəviyyəsi, hansı lalə, kim var, kim yox. Ona görə də bu günləri təşəkkür edirəm dəvətinə görə, artıq sizin komandaya qoşulmuşam, çox şadam ki, mən Kanal S komandasındayım. Və baxmayaraq ki, lalə dedi 98-ci ildən, bəli, 98-ci ildən tanıyırıq bir-birimiz. Mən də gənc idim, 3 il idi televiziyadaydım 95-dən, Lalə də gənc idi, çox bir-birimizə dəstək və... Lamiyə çox gənc xanım idi, amma mən hər zaman mənə deyirdi ki, sən necə uşaqsan, sən nə tez gəlmirsən televiziyaya, yadındadır mı? Bəli, çox gözəl günlərimiz olubdur. Bu haqda yəqin ki, yolda da danışacaq. Amma yolumuz, dedilər, Bakı kəndlərinədir. Bilmirəm, hara gələcəyik. Mən xayiş edirəm, qapıları açın. Çünki evinizə həyat tərzi gələcək. Kim var, kim yox deyəcək. Amma həyat tərzinizə bir balaca da olsa, bugün Lalə ilə səyahət eləyəcək. Çox maraqlı olacaq. Həm söhbətlərimiz, həm də ümumiyyətlə getdiyimiz ev mənə maraqlıdır ki, həyat evi olsa daha yaxşı olar. Biz həyat evlərinin qapılarını çox vaxt döyürük. Çox nadir hallar. Bina evi olur. Lamiyə xanım düz vurğuladı. Bugün siz həyatınızın tərzini bir balaca dəyişəcəksiniz. Lamiyə, hara gedək, sən seç. Bilgəh ola bilər, Mərdəkan ola bilər, Məştağa da ola bilər, Nuxanı da ola bilər. 32 kəndən 32-si də ola bilər, fərq etməz. Yəqin ki, düz gedəcək də. Vallahi billahi, ağzından hansı kəndin adı çıxsa biz ora gedək. Bilgiyə gedək. Gedək. Olmuşsunuz Bilgəhdə? İndi mən Novxanıdan dumut eləyirdim. Düşünürdüm Novxanı. Amma Novxanı biraz başqa istiqamətindən. Gəl Bilgəyə gedək. Lamiyə xala da dedi Novxanıya gedək. Sən Novxanını düşünürdün? Hə. Bilgə, fərq görə, tıxaca görə əslində elə gedək gələk ki, həm layihə verilişlərimiz var bu günləri, həm də ki, çəkilişlərimiz var. Gedək, layihəmizi bitirək. Yenə seçin, Bilgəh ola bilər, Mərdəkan, Məştağa, Şağan, hara istəyirsiniz? Bax belə, yolumuz üzü o tərəfədir. Şağan, Mərdəkan, hətta Buzovna da bu yaxında olmuşuq, Buzovna yox. Bilgə, harada eyləşərik, harada gedərik, hansı qapını döyərik, onu yolda görəcəksiniz. Fərq etməz, Lamiyə xan Bilgəh söylədi, elə Bilgəh də ola bilər. Getdik. Əsas odu Kanal S-ə baxın, çünki biz efirdəyik. Bəli, yolçu? Yolunda gedək. Yolunda gedək. Əziz dəyərli tamaşaçılarımız, artıq yola düşdük. Qonağım Lamiyə Ələkbərova, dəyərli aparıcımız həmkarım və bu mövsümünən
Həyat Tərzi məhz Kanal S-də yayımlanır. Həftə içi 5 gün. Təbii ki, veriliş haqqında da birazdan Lamiyə xanım özü danışacaq. Hə, Lamiyə, dedin gedirik Bilgiyə. Gidək, Bilgiyə, olsun Bilgiyə. Görək qapını üzümüzə kim açacaq, kimlər, ümumiyyətlə. Mən bildiyimə görə Bilgiyə tərəfdə çoxsu yay tətilində yaşayanlar olur, bağlar olur. İndi bilmirəm, biz orada ev... Biraz mənə daha doğmadı, çünki mənim yoldaşımın dayısı gelin, babası gelin bağları var deyə biz yayda orada çox oluruq. Amma onlara getməyəcəyik, çünki artıq onlar şəhərdədir. Onu deyirəm də, Bilgəhdə bağlar çoxdur. Kim yaşayırsa onların qapı döyərik də, indi bəlkə açarlar. Açarlar, məncə açarlar. Var deyək, deyəsən artıq səndə həyəcan başladı. Mən düşünürəm ki, bilirsən biz qonaqpərvər xalqıq. Nə gözəl xalqıq, Azərbaycan xalqı. Mümkün deyil kiminsə qapısını döyək, desin ki, nəyə gəlmirsən, ya açmasın, belə şey olmur. Açar, sadəcə ola bilər ki, evdə adam olar, olmaz. İndi bugün həftənin 4-cü günüdür, bilmək olmaz da, birdən işdə olarlar, indi hamı işləyir. Amma indi başqa, məncə problem olmaz. Lamiyə deyirlər, oğul böyütmək çox çətindir, özdə bu zamanədə də, indiki zamanədə. İki oğlum var, maşallah. İkisi də bir-birindən ağıllı, xüsusən də Lamiyə xamın böyük oğlu var. O qədər ona simpatiyam var. Maşallah, necə ağıllı, kəmallı, Allah bədnəzərdən qorusun. İnşallah, artıq deyəsən, universitetə də qəbul olub, hə, böyük oğlum, bu il. Elə deyilmi, yoxsa? Yox, keçən il. Keçən il, aha. İkinci kursda oxuyur. Deməli, Ayxandan söhbət gelir də, mənim böyük oğlum, üzr istəyirəm, böyüklərdən bizi izləyirlər. Mən böyük oğlum 2005-ci il təvəllüddü, 9-cu sinifdən 11-ci sinifə keçiddilər. Maşallah. Yaxşı oxuyur və imtihanlar verdi, fərq imtihanları verdi, 9-dan 11-ə keçdi, oxudu, imtihan verdi, qəbul imtihanı verdi və Prezident yanında İdarə Etmə Akademiyasına daxil oldu. İndi 2-ci kursda oxuyur, əlaçıdır, akademiyada da əlaçıdır. Oxuyur, öz üzərində işləyir, Lalə. Tərbiyə, mən bütün analara can sağlığı arzuluram. Lalə, Allah anava, atava rəhmət eləsin, gəni-gəni. Mənim anam tərbiyə verib uşaqlara. Bilirsən, indiki zamanədə çox çətindir. Oğul da böyütmək, qız da böyütmək. Çünki bilmirsən, evladdır. Elə olur ki, yaxşı ailədən elə bərbat uşaq böyüyür və ya bərbat ailənin elə yaxşı uşağı böyüyür. Yəni, bu şans, talih, qismətdir. Mən bunu belə sayıram. Lamiyə, mən çox maraqlıdır. Sən övladı məcbur etmirsən mi oxumağa, yoxsa özü oxuyan olub? Bilirsən, uşaqları da, ümumiyyətlə, uşaqlıqdan adam var ki, deyir ki, uşağa ye, yeməsən belə olacaq, bunu yeməsən. Bizdə belə olmuyub. Yeyirsən, balaca ye. Yəni, özünü başa düşəndən də, yox, istəmirəm. İstəmirsən, istəmə. İstəyəndə deyərsən. Bizdə belə olub. Və ya bu yeməyi Nə bilim, düzdür, anam nazları ilə oynayır, mən nazdan oynamamışam. Və həmişə də istəyir, bilirsən, niyə oynamamışam? Oğlan uşağıdırlar. Qoy böyüsünlər, aza çoxa böyüsün, öyrəşsinlər, vara yoxa öyrəşsinlər. Oğlan uşağı, mən Azərbaycanda evlad oğlan uşağı böyüdürəm. Yəni, Azərbaycan odlar yurdudur. Bax, Azərbaycan iqidlərdir, yəni iqid oğlanlarımız var. Maşallah, qəşəng evladlarımız var, oğlanlarımız var ki, bunlar böyüməlidir, kişi kimi, yiğit kimi böyüməlidir. Mən onu nazla, nə bilim, yox belə, yox, elə böyütmək olmaz. Oğlan uşağı böyüməlidir, kişi kimi böyüməlidir. Bilirsən, Lalə, uşaq vaxtı bir də görürdün ki, körpəydi də, indi yatıb belə bir dəfə divanın üstünə yatmışdı, dedim, qoy orada da qalsın. Sonra belə birdən başımız qarışdı, yıxıldı yerə. Düzdür, xalçaydı, xalçanın üstündə yıxıldı stolun altına. Anam deyir ki, dur uşağı götür də, dedim, yox, qoy elə orada yatsın da. Deyib, elə şey olar, sən necə anasan? Dedim, qoy yıxılmağı da öyrəşsin, qoy duranda görsün ki, yerdədir, desin ki, niyə yerdəyəm? Başa düşdün ki, divanın üstündə yox, gedib çarpayda yatmalıdır, bildinmi nə demək istəyirəm? Hüppədiz. Oğlan uşağıdır, mən bunu dəyməyin, ay belə, gəlirdi ki, ayağım dəyib, göyərib, ağrıyır, derdim, ağrıyır, düzələcək, get, bildinmi? Başqa cür böyütmək. Yəni, boşa, bərkə, oğul övladı
təbii ki, böyüdürsənsə düşməlidir və sən də ona şərait yaratmalısan, hətta ki, qoy düşsün, qoy öyrəşsin. Allah saxlasın, Allah qorusun, Allah Mədinə xanıma da can sağlığı versin. Mən burada Mədinə xanımı ürəkdən salamlayıram və arz edirəm ki, Lamiyə hər zaman yanında olsun. Necə ki, yanındadır, maşallah. Və Lamiyə də elə bir qızdır ki, yəni doğrudan da elə anıya da, övlada da, ailəsinə də dayaq olan bir xanımdır. Birgə həhli bizi gözləyin, biz gəlirik. Bilmirəm, indi yolda tədarikimiz olacaq, olmayacaq, biz indi yol gedirik. Amma birazdan onu bilirəm ki, hər hansı bir tanımadığımız qapını döyəcək. İnşallah ki, qapını bizə açarlar. Oturub çörək yeməyə. Bəli, bizə nuş olsun. Hə? Tamaşaçılarımıza da nuş olsun. Çünki axşam saatlarında yemək yemirlər. Amma biz çəkilişə günorta saatlarından çıxdığımız üçün biz tədarikimizi görürük. Amma siz isə qarşınıza elə bir fincan kofi, çay qoyun, əyləşin. Yeni qoşulmuş tamaşaçılarımız ola bilər. Bizi izləyin. Biz Bilgəhdəyik və Lamiyə Ələkbərova bu həftəki qonağımdır. Lamiyə, xoş bir təsadüfdür. İkimiz də eyni rəng geymişik. Yo, bilirsən, əslində çəkilişimiz studiyadan kənarda olduğuna görə biz hava çəkilişində, yəni televiziyanın belə bir məsələləri var da, gərək rəngli geyinəsən ki, seçiləsən, yəni efirə kömək eləmək üçün. Mən də səhər durdum, fikirləşdim ki, qırmızı geyinim. Çünki gedəcəyimizi bilirəm və bilirəm ki, avtomobildə, yolda, izdə, bax belə dayanıb bir kafedə çörək yiyəcəyik deyə çəkilişə kömək edin. Gəldim ki, Lalə də qırmızı geyinib. Çünki ikimiz də qırmızı, yəni əslində sana qırmızı çox yakışıyor. Elə sənə də, Lamiyə. Əslində biz tamaşaçılarımıza bir pozitivlik ötürməliyik. Həm təbii ki, danışıq tərzimizlə, həm biz bax belə rəngli geyinməliyik ki, tamaşaçılara da xoş olsun. Mən ümumiyyətlə rəng baxımından bilirsən ki, efirdə olanda da mən qara rəngi sevmirəm. Heç istəmirəm də kimsə qara geyinsin. Hər tərəfli. Həm istəmirəm ki, qara rəng geyinən bir insan olsun, həm də istəmirəm qara geyinsinlər. Həmişə şadlıq olsun, gözəl günlər olsun ki, həmişə rəngli geyinək, qırmızı geyinək. Lamiyə, iş xanımısan, həm ailə xanımısan. Bayaq qeyd etdin ki, mənim oğlanlarıma tərbiyəni anam verib. Təbii ki, ana ilə çox vaxt keçirdirlər, ana evdə olur, ana hər şeydə xəbərdardır. Mənə çox maraqlıdır, bəs ev yeməklərini kim bişirir? Mədinə xanımın üzərindədir bu məsuliyyət, yoxsa Lamiyə xanım mətbəxtə tez-tez olur və oğlanları üçün yeməkləri o bişirir? Həyat yoldaşı. Yox, anam mənə baxır. Bir də ki, məni tanıyan dostlarım var. Ki, onlar bilir ki, mən yemək pişirməklə məşğul deyiləm. Baxın, universitetdə, bilirsiniz, 3 universitet bitirmişəm də, yəni ali məktəb. Ali təhsil alanda çox yaxşı yeməklər pişirirdim. Hətta belə turşular qoyurdum, bankalar bağlayırdım. Sonra ki, başladıq işləməyə, praktika. Sonra nədənsə getdi Lalə, unutdum. Və mən
buradan bütün analara can sağlığı arzuluyorum. Benim ailemde de, yoldaşım da bilir ki, anam pişirir. Yani anam olmasa uşaqlar deyir ki, biz ac qalarıq. Yox, ac qalmarıq. Ama ben pişirdiyimi de uşaqlarım bəyənmir. Yani hərdən olur ki, bazar günü, sən mi deyim de, bazar günü hətta belə yumurta pomidor deyim de, yumurta pomidor sipariş elədiniz de. Yani əslində mən günorta bu vaxtlar, indi gündüzdür de, biz efirə akşam gedirik, ama indi gündüzdür bu vaxtlar yemek yemirəm. Mən diyetadayım. Mənə tanıyanlar deyir ki, Lami ömür boyu diyetadadır. Yani doğrudan da mən diyetadayım, mən bir dəfə yemek yerim, o da saat 5. Elə ona görə də ömür boyu eyni çəkidəsən. Çəkimi də itirmirəm, nəfsimi saxlayıram, arzu eləyirəm də ki, hər kəs, hər tərəfli nəfsini saxlasın, həmişə, yəni bu çox vacibdir. Bax, Lalə, iş görmürəm, görəndə səliqəli eləyirəm. Səliqə səhmanı xoşdurəm, amma vaxtım az olur deyə, anam da qıymır. Deyir, onsuz da işləyirsə, yəni bundan əlavə bilirsən ki, bizim məclislərimiz olur, toy şənliklərimiz olur. Biz problemimiz də olanda, yaxşı da olanda, yenə də mən deyim ki, çox iş görmürəm, amma görəndə səliqəli görürəm. Bir şeyi istəyirəm ki, təmiz olsun. Harada getdim, o süfrə təmiz olsun. Necə özümə nə arzuluram, nə istəyirəm, başqasında da ona axtarım. İnşallah ki, sənin kimi, Mədinə xanım kimi oğlanlarının qarşısına bir xanım çıxar. Yəni, o çıxmasa... Vay sənin də halına, vay oğlanların da halına inşallah çıxar. Deməli oğlum, yenə böyüklərdən üzr istəyirəm, amma belə oğlum deyirəm, özüm də sevmədiyim bir efirdə bunu demək düz deyil. Amma uşaq yəni biraz artıq böyükdür, hərdən deyirəm ki, ay bala, evlənəndə Azərbaycan qızı, bax ki, saçı uzun olsun, gözü qarı olsun, şirin dil olsun, güləriz olsun, ən əsası. Deyir ki, yox, mən hələ oxuyacağım, xaricə gedəcəm. Bir də bu ingilis dili, italyan dilini bilir, fransız dilini bilir və türk dilini bilir. İndi son öyrəndiyi italyan dilinə gedirdi və gəldi ki, mən italyan qızı ya da fransız qızı alacağım. Yəni bunu əslində kənardan dostlarımız deyir ki, baxa özü gözdə çox deyirsən belə saç uzun qız olsun belə, amma italyan fransız ola bilər. İndi heç nə, ay Lalə, evə fransız gəlin gəlsə və ya italyan gəlin gəlsə mən bax nə edəcəm? Onu bir Allah bilir, bir də mən, yumurta pomidorumuz da gəlir. Gəlsin, yumurta pomidorumuz gəlsin. Elə onda heç nə, Mədinə xanım. Vay Mədinə onda xanımın halına, bəli, saçlarını yolacaqlar. Mənim bir həmkar kimi çox maraqlıdır. Lamiyənin, yəni mən də aparıcıyam, mənim də danışmadığım müğənnilər var, sevmədiyim müğənnilər var, yaxın dostlarım var. Lamiyənin danışmadığı bu aləmdə müğənni var mı? Ümumiyyətlə, bir yox, qadağa qoymuşsan özünü. Məndə var məsələn, onu hər kəs bilir. Bəs sən də? Məndə olub. Olubdur, yalan nə deyim? Qadağadan çıxıb. Yox, belə deyim də, heç kiminlə dalaşmamışam. Heç kiminlə üzbəüz gəlib nəsə bir-birimizə. Amma olub ki, nəsə qəlbimə dəyir, kənarda qalmışam biraz. İstəyirəm, sevirəm elə şeyləri. Amma indi yoxdur. Soruş niyə? Niyə? Niyə yoxdur? İllər keçdi. Nədənsə bilmirəm, bu dəfə efirə qayıdanda özümə belə bir söz verdim. Bilirsən, pandemiya o qədər şey öyrətdi ki mənə. Baxdım ki, ömür qısadır. Həyat o qədər gözəldir, hamı yaşamaq istəyir, amma ömür qısadır, ömrü çatdırmırıq yaşamağa. O ömrü ki, çatdırmırıq biz yaşamağa, mən niyə kimdənsə küsülü qalım, mən niyə kimdənsə içimdə bir kin saxlayım, heç nə saxlamamışam, hər şeyi bıraxmışam öz başına. Sonra kin yoxdur, ümumiyyətlə kinliyəm, amma itirmişəm, içim çox təmizdir, qəlbim təmizdir. Və bu dəqiqə küsülü qaldığım, qalacağım, özümə qadağa qoyacağım bir adamlar yoxdur. Ola bilər ki, onlarla heç illərlə üz-üzə gəlmərik və ya heç salamlaşmarıq, bilmərik, görmərik bir-birimizi. Amma əziz dostlarım və dost olmayanlarım, bilin ki, heç kimdən küsülü deyiləm, heç kimdən küsməmişəm, hamını sevirəm. İstəyirəm hamı yaxşı yaşasın. Ömür çox qısadır. Nə olar dostlar?
son itirdiğim dostum Rəhim olubdu deyə. Rəhimdən sonra elə bilirəm ki, həyat tam boşdur. Yəni, gəlin, yaxşı dost olaq. Show business deyilən bir yer var, bir ətraf var, mühit var. Show business, əslində içimizdə o qədər dərdimiz var, o qədər problemimiz var. Amma insanların, tamaşaçıların üzünə gülməyə çalışırıq. Necə ki, Rəhimin o qədər problemi var idi, dərdi var idi içində, xəstəliyi var idi. Amma Rəhim onu heç göstərmədi. Ancaq dedi, güllü oynadı səhnədə. Öləndə də ulduz kimi uçdu getdi. Ona görə o qədər içimizdə dərdimiz var. Üzünüzə gülürük, tamaşaçılar. Hamınızdan xoşuq. Elə bilirsiniz ki, bizdən bəxtəvəri yoxdur. Yox, biz heç də bəxtəvəri deyilik əslində. Amma show business, gəlin, hamımız mehriban olaq, dost olaq və bu yaşadığımız hər dəqiqənin qədrini bilək. Çünki bir də görürsən, bir neçə vaxtdan sonra bu məqamı yaşamaq istəyirik, yaşaya bilmirik. Artıq Allah bizə qismət eləmir. Yoxdur, qadağa. Kəşki, bəli, təşəkkürlər Lamiyə, çox gözəl vurğuladın. Kəşki bunu hər kəs başa düşəydi və kəşki hər pislik edən kəs pisliyindən qalardı və yaxşılıq etməyə bacarardı. Bax, belə, biraz xəyallara daldıq. Allah rəhim rəhmliyə də bəli rəhmət etsin dəyərli dostumuz. Biz belə üzdə gülə bilirik, amma içdən doğrudan da heç kəs bizi bilmir. İçdən nələr çəkdiyimizi bilmirlər. Amma qəmli notlardan keçirik pozitiv notlara. Bizim pomidor yumurtamız gəlib, hətta qutablarımız da gələcək. Nuş olsun, bizə də nuş olsun. Siz isə bizi izləməyə davam edin, çünki bura çox maraqlıdır. Kanal S-də kim var, kim yox? Bilgə də. Bilgəskin mərkəzinə və gəlirik qapı döyməyə. Bilgə. Bilgə. Qapı döyməyə, amma bu dəfə qapını sən döyürsən. Melisa, ala. Bu qapı xoşuma gəldi, bunu döyməkdir. Qablar görürəm. Belə aç da. Ay, evyəsi! Kim var, kim yox? Konkret, net bir cavab. Çəkiliş istəmirik. Canınız sağ olsun. Salam eləyəkim. Bilgəhdə deyəsən dəbdədir 06, 011, 07 markalı. Qonağıq burada. Qonaq gəlmişsiniz. Hara gəlmişsiniz? İriş. Ha, işləyirsiniz. Bu qonaqsız, işləyirsiniz. Pul qazanırsan, yoxsa... Şəhərdən gəlib burada işləyirik də qonaq. Yaxşı eləyirsiniz. Sağ olun. Bu evdə işləyirsiniz. Kimdir? Gəlim də kişinin yanına yaxınlaşım. Dayı, salam. Necəsiz? Bilgəh əhli deyə bilərəm sizə? Adınız nədir? Tərlan. Tərlan məlim, kim var evinizdə, kim yox? Ədə, öydəkilər. Kim, evdə kim? Ədə, uşaqlar, yoldaşım. Qonşularınız ad var, ora qonşu evidir, yoxsa sizin ev? Yox, bizimkidir. Tək gəlmirəm, tanınmış bir sima ilə gəlirəm, bilirsiniz də, izləmişsiniz efirimizi. Hə, hərib bəl. Bir sual verəcəm sizə, qapını özümüzə açırsınız ya yox? Nəşə açmırıq. Ay, var olasın. İnşallah. Birdən evdə xanım dedi, yox, mən neyik də öl istəmirəm, onda... Orada hələ şey olmaz. Kişi söz, kişi yumruğu, hə? Burada hələ xoş gəlmişsiniz. Bəs qonşu, dost, tanış, zəm vurarsınız, gələrlərmi? Nüş gəlmirlər, gələr. Ay, sağ olun, ikinci qapı döydük. Birinci qapıda evdə heç kəs yox idi, xanım idi, söylədi ki, mən... Evdə heç kəs yoxdur, mən heç nə edə bilmərəm. Amma bu qapıda evin kişisi evdədir. Evin xanımı evdədir, uşaqları evdədir və Tərlan müəllim qapını özümüzə açır.
Və biz də tək gəlməmişik. Bir gedək tanış olaq, it açıqdır. Yox, it xoşunumdur. Abə, sizin ev aradı? Hə, sizin ev bura gedək onda Tərlan əlim. Burada nə əkmisiz? Göy göyərti. O soğandır elə. Nə yiyirsiniz o qədər soğanı? Satırsınız? Aa, bazara gedir. Necəsiz ay gözəl xanım? Salam əleykim. Bir salamlaşaq. Bəs qardaşınız anı? Gələr indi, deyimirəm. Gələ. Onda belə eləyək. Bəlkə gəlin bura, bir tapın. Xanım bilər, kişi bilməz. Siz bilərsiniz. Verilişləri izləyirsiniz. Mənim həmkarımdır, aparıcı xanımdır, tanınmış bir xanımdır, çox gözəl bir xanımdır, illərin aparıcısıdır. Ümumiyyətlə, aparıcılardan kimi tanıyırsınız? Hər zaman həyat tərzi söylüyür. Vallahi heç ağlıma gəlmədi. Həyəcandan xanımın ağlına gəlmir. Adınız nədir? Lalə. Mənim də adım Lalətdir, bilirsiniz də. Gəlin bura, xanım bəlkə bilər. Adınız nədir xanım, gəlin. Siz də Lalə. Yo, necə yanı Lalə? Deməli, xanım kim idi? Qeynim arvadın anası. Qaynınızın qaynanası deyin də, qeynim yoldaşının anası. Niyə uzadırsınız? Hə, onun da adı Lalədir xanımın. Sizin də adınız Lalədir, mənim də adım Lalədir. Elə aparıcımızın da adı L ilə başlayır. Amma kimdir? Onda Samir, gedirsən, gətirirsən, bir çay süfrəsi hazırlayacaqsınızmı? Hə, hə. Bir çay süfrəsində söhbətlərimizi davam edəcəyik. Buyur, Samir. Artıq gəldik Bilgə kəndinə. Bir ailəyə qapını döyüb giriblər içəriyə, əslində. Laləgil, indi mən bilmirəm, orada bizi necə qarşılayacaqlar, bilmirəm, məni tanıyıblar, tanımayıblar. Heç nədən xəbərim yoxdur, amma sadəcə bilirəm ki, doğma Bakımın, doğma Azərbaycanımın doğma kəndindəyəm, ehtiyatlı ol. Nə gözəl həyat bacadı. Nar ağacları var. Bax, belə kənd həyatı, kənd havası. Orada da nəsə əkib becəriblər. Əslində, verilişimizin bu yerində yaxşı belə nar doğrayıb yemək olardı. Bilgəkdir də. Bəh, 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 bəh. Bağlar. Burada elə gözəl bağlar var. O tərəfə bax, hələ evlər görsənir. Məndən xəbərləri var. Məndən xəbər dedim, bəlkə yaddan çıxmışam. Salam. Xoş gəldin. Bir dəqiqə. Gəl bura. Lalə xanım, gəlin bura. Kimdir bu xanım? Lamiyə xanım. Kanalistə. Bax, Lamiyə, verilişin gedir hal-hazırda. Gəl, Samir. Hal-hazırda efrin gedir. Nə xoş təsadüf. Lamiyə, biz bir gözəl evə düşmüşük. Deməli, evin qaynanasının adı Lalə. Qayın arvadının, həyat yoldaşının adı Lalə. Mən Lalə, sən Lamiyə. Və dünən evdə kiçik toy olub. Bugün onu gediblər müsəlman etməyə. Hal-hazırda yoldadılar, gəlirlər. O balaca qız var, gəl bura qızım. Gəl bura, gəl bura mənim balam, şirin. Onun ayağına bax, xınalı ayaqlarını çək. Sən demə, kiçik toyda da hər kəs buranın adət ənənəsidir. Xına çəkirlər. Nə edirlər, nələr baş verir. Əziz dəyərli tamaşaçılar, bir azdan çay hazırlanır. Çay hazırlanır. Əliyevlər ailəsinin qapısını döydük və Tərlan əmi bizim
Özümüzə qapını açdı. Çox sağ olsun. Bəli, Aliyevlər ailəsində idi, dəyərli tamaşaçılar. Tərlan müəllim qapının ağzındaydı, yaxınlaşdım. Amma maraqlısı bilirsiniz nədir? Bu həyətdə həm Tərlan müəllimin evi var, həm də bu qardaşının evidir. Elə deyilmi, Tərlan bəy? Bura qardaşının evidir, qardaşı burada deyil, qardaşı xeyir iş üçün gedib, yoldadılar, artıq gəlirlər. Bu evdə dünən kiçik toy olub. Və bu gündə xeyir üçün gediblər. Birazdan söyləyəcəyik, hardan gəlirlər. Gəlin tanış olaq bir-bir. Bu evin qaynanası Lalə xanım, mənim adaşım. Lalə xanımın nəvəsi, dünən toyu olan. Adı nədir toyu olanın dünən? Bu Tutu xanımdır. Qardaşın adı nədir? Həsrət. Həsrət də birazdan ağlaya-ağlaya gələcək. Bəlkə ağlamayacaq, hə. Tərlan müəllim qardaşıdır. Tərlan müəllimin oğlu Əli Nizam. Əli Nizam. Lalə xanım evin Tərlan müəllimin həyat yoldaşı Lalə xanım. Tərlan müəllim bugün lalələrin içindədir. Hə, və Melis və mənim bugünkü yol yoldaşım, həmkarım Lamiyə xanım. Lamiyə xanım, gördünüz, ikinci, birinci qapı dedi, yox, çəkiliş istəmirik, dedi, canını sağ olsun, evdə heç kəs yox idi. Yəni, evdə bir kəs olduğundan dedi, çəkiliş edə bilmərik, canını sağ olsun. İkinci qapı, qapını üzümüzə açdı, sənin ayağın yaman yüngülüymüş. Mən bilirəm də, niyə deyirəm, bilgiyə gedək. Çox sağ olun, mən təşəkkür edirəm ki, siz qapını açdınız üzümüzə. Ümid edirdim, bilirdim ki, qapı açılacaqdır. Çünki bizim xalqımız, dediyim kimi, Azərbaycan xalqı, qonaqpərvər xalqdır və üstəgəl bilgə də ki... Qonaqpərvərdir. Gəlin, ay evyəsi. Ay evyəsi, gəlin, siz xoş gəlmişsiniz, mən sizi qarşılayıram. Necəsiz? Mən dedim, o uşaq ağlaya-ağlaya gələcək, mübarəkdir. Müsəlman oldu bizim balamız. Allah böyük toyunu sizə qismət eləsin. Adınız nədir? Ramin. Ramin, gəl, evyəsi Ramin qardaşıdır. Tərlan bəyin xanımın adı? Xəyalı. Xəyalı xanım, həyəcan keçirtmiş Siyaman bugün. Gördüm. Ağlamamısınız? Uşağa görə. Ağladın, həyəcan. Gəl, evyəsi, qaynananın yanında eləş qaynananın. Aqa qaş, sən nə qeyşəyən bala, sən adın nədir? Həşrət. Həşrət. Ay, Həşrət, neçə yaşın var? Üç. Pul verdilər? Hı. Nə qədər verdilər? Çoxlu? Hı. Hanı pulun? Ver, görüm o pulu mənə. Yoxdur. Ata aldı əlindən? Hı. Vay, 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 vay. Uşağın pulunu almışsınız əlindən. Çayımız da gəldi. Lamiyə, sən qəşən, müğənni yoxdur, bugün oxuyan olmayacaq. Amma sən qəşən səsin var, mən bilirəm. Ailədən soruş gör. Bilgə elə-belə yer deyil. Orada hər kəsin evdə olanlardan doğrudan deyirəm. Bu, ümumiyyətlə, mən sənə dedim də bir balaca yaxınam və Bilgəhdə bizim qohumlar yaşadığından biz tez-tez bütün yaya gəlirik. Mən də üzr istəyirəm böyüklərdən. Yoldaşımın babası gülün bağı var, dayısı gül. Biz tez-tez gəlirik yayda. Orada hər evdən səs gəlir, ha. Bir soruş gör, bəlkə səsi olanlar var. Səsi olan var mı? Yoxdur mu? Səsi olan da yox. Yox. Bax belə, qohum aqraba da gəlib bura, qaynana da buradadır, uşaq da gəldi, çıxdı. Allah mübarək etsin. Allah evinizə həmişə şad günlər qismətləsin. İnşallah o balanın böyük-böyük toyunu görəsiniz. Lamiyə demişkən, axtarsaydıq, arasaydıq, heç belə ev tapmazdıq. Dünən toy etmişsiniz. Mənə çox maraqlıdır. Bu adət ənənə haqqında danışsınlar. Əslində, bizdə böyük toyda xına yaxdı olur və xına yaxılır ayağı ələdə. Və sizdə bu nə adətdir? Kiçik toyda bax, o bəyin bacısının ayağına xına yaxılır. Xına bizdə... Ama özləri də yaxıb da, xanımda da var, anasının əlində. Özüm uşağın ayaqlarını, hə, elədik. Çünki bizdə kiçik toyda da, böyük toyda da bu xına adətdir, yaxılır. Ona görə o biri nənə də gəlmişdi, indi heyib burada yoxdur. Biraz o yaxdı, biraz mən, o da uşaq da istədi. Kim istədi xınalandı da, bir sözlə. Amma
Amma mən açığı deyim ki, Lamiyə birinci dəfədir o adəti. Görürüm ki, ya bizdə də kiçik toylar olur, amma yəni xına yaxlanma da oldu. Yox. Digər axşamı böyük toyda olur da, yəni ki, kiçik toyda da olur. Kiçik toyda da olur. Bax necə ki xınanı biz deyirik, digər axşamı da kiçik toyda da olur, xına böyük toyda da olur, amma ən əsası odur ki, ay Allah. Mən buradan arzu edirəm bütün evlərimizdə kiçik toy, böyük toy, axırçı toy olsun. Dünəndən uşağın şirinisidir ya. Şirindən biz də yiyə biləcəksə, o da qismətdir. Qismətdir. Kim pişirə, kim yiyə, kim üçün hazırlana, kim gələ üstünə çıxa? Gəldik. Yaxınlaşıram. Sağ olsun Tərlan müəllim. Bax, o qarşımıza çıxdı. O qapının ağzında olmasaydı, bəlkə də indi bilmirəm o tərəfə dönəcəydim, dönəməyəcəydim. Qonaqpərvərlikdir. Hər qapını döysək, yəni ki, hamısı könül xoşluğu ilə qəbul eləyər məmnuniyyətlə. Var olasın. Biz də elə. Çox gözəl, sevindim, xoş oldum ki, gəlmişsiniz. Həmişə... Neçə qardaşsınız Tərlan müəllim? Üç qardaş. Üçüncü hanı? O böyük, o bir saytda olur. Yəni Bilgəhdə. Bəs niyə xəbər eləmədi? O bir uzaqdır buradan. Maşına minib gələrdi də. Gələrdi, həri. Daha keçdi, yəni bir yox. İnciyəcək sizdən, ha. Hə, kürəkəni buradadır, qızının həyat yoldaşı. Amma küsəcək sizdən. Adı nədir, heç olmasa salamlayım. Rahib. Rahib müəllim, sizi salamlayıram. Siz də bilirəm, Bilgəh əhlisiniz. Amma qismət, deməli, belə imiş ki, iki qardaş buradadır, biri yoxdur. Mən də ara vurmağı sevirəm axı. Hə, siz bugün... Dünən belə deyək də. Restoran toyudur, yoxsa həyat toyu? Restoran toyu. Hayır. Amma həyat toyunda bir başqa ləzzəti var. Bugün isə siz oğlunuzu müsəlman etdiniz. Bunun bir başqa bir, Allah bəli, xoşbəxt etsin, bunun başqa bir həyəcanı var. O həyəcanı düzdür. Lamiyə xanım yaşayar, mən hələ ki, üzr istəyirəm, yaşamamışam. O necə bir həyəcandır? Mən bilmirəm, həm sevinirsə, həm ağlayırsa, bilmirəm. Özüm də bilmədim valla. Belə də qarışıq. Hər şey elə təsadüfən olur. Elə təsadüfən olan şeylər həm ləzzətli olur, düz deyirsiniz, həm maraqlı olur, həm də belə yaxşı olur. Nəyəsə hazırlaşırsan, nəyəsə deyirsən, heç o iş elə alınmır ki, təsadüfi olan belə məclislər, hadisələr, bəli, daha maraqlı və gözəl yerində alınır. İnanırsınız, bugün səhər onlar dedi ki, aparım, iş kestirək də. Dedim ki, qoy qalıb, yorğunsuz, gör necə gedib, gəliblər, elə bir qismətdir, siz də gəlib çıxmışsınız. O da yerinə düşdüyə belə, elə getməsəydiniz, biraz maraqsız bəlkə alınan. Birinci döndük başqa döngəyə, döndük gördük ki, çox dardır, sadəcə dedik, bu maşın girə bilməyəcəkdir. Təzdən arxaya qayıtdıq, gəldik bu döngəyə. Bilgənin mərkəzidir və mərkəzinə gəldik. O biri döngəyə girsəydik, axıra qədər getsəydik, başqa bir evə gedib, başqa bir ailəyə gedib çıxacaqdıq. Amma gör deyirəm, bunu axtarsaydıq, arasaydıq, belə valla gəlib çıxmazdıq. Allahın, bəli, Allahın işidir. Bir daha təbrik eləyirəm və bayaq Lalə dedin ki, Lamiyə bu hissləri yaşayıb, yəqin Ramin qardaşım da yaşayıb. Deməli, üzr istəyirəm böyüklərdən. Bizdə də evdə iki oğul var. Bunları da belə hazırlaşdıq ki, hamımızın balasını saxlasın, bütün Azərbaycan xalqının balalarını saxlasın, oğulları qorusun, iqid oğullarımızı Allah taala qorusun, əskərlərimizi qorusun, bəs nə? Deməli, bunlar da kiçik vaxtından... Elə Ayxanın da 3 yaşı var idi, mən deyim ki, bax, belə hazırlaşdıq sünnətə, Azər qaçdı, gizləndi haradasa, rəhmətli atam da sağ idi, atam da ortadan itdi. İndi tapa bilmirik, qadınlar daha belə ürəkli diyanıb, kişilər qaçdı, gizləndi hamısı, sonra, nə bilim, bir saatdan sonra hər bir yerdən telefon açırdıq ki, qayıdın, gəldim, haradasınız? İndi bilmirəm, sizin başınıza elə gəldi oyun ya yox, amma bizim başımıza belə oyun gəlibdi. Yəni, kişilər, oğlan uşaqları ki, atalara daha yaxındır, imdadı atadan istəyir. Ana bilir ki, ana biraz deyəcək ki, yox olsun, ata isə ola bilər qoymasın. Ona görə ata qaçır ki, ondan imdad istəməsin. Düzdür, Ramin müəllim. Yəni, deməsin də, desə axı deyəcək ki, eləmə, amma bu lazımdır axı eləmə. Ayrı. Amin. Qaynana ilə Lalə xanımla necə yola gedir? Ümumiyyətlə, lalələr hamı belə yola gedən olur. Necə yola gedirsə? Yaxşı, gözəl. Allah böyülükdən əsli eləməsin. Mehriban. Yəni, qaynana nəsə dedisə, yəni sözündən çıxmışsa mı, yoxsa? Yox, elə bir şey yoxdur ki, yəni elə bir vəziyyət alınsın.
Özüm də xoşlamıram. Amma Lalə xanım da çox belə yumuşaq bir xanımdır ya. Allah sizə həmişə mehriban etsin. Əksinə qaynana kürəkənin sözünə baxır. Hə? Çünki kürəkən nə deyirsə, bəli. Nəsə bir anlaşılmazlıq olsun ya, narazılıq olsun. Ən əsası böyüyə hörmət. Bəli. Mən hər zaman söyləyirəm və söyləmək indi də istəyirəm ki, fərq etməz qaynana, qız qaynanası, oğlan qaynanası, qız qaynatası, oğlan qaynatası, fərq etməz. Əgər böyük o hörməti saxlayırsa, inandırım ki, kiçik o hörməti saxlayacaq. Əgər böyük aradan pərdəni itirirsə, hörməti saxlamırsa, o kiçik də ona hörmət etməyəcək. Sözü vurgulamaq istəyirəm ki, Bakı kəndlərində bu adət, ənənə, böyük, kiçik, hörmət, izzət bizdə elə demək olar görə-görə, dədə-babadan görə-görə gəlmişik. Elə də davam edir. Arzulayıram ki, evlatlarımız da inşallah elə olsun. Böyük bir həyətiniz var, iki qardaşın həyətidir. Bu baba ocağıdır. Bəli, burada doğulmuşsunuz, burada boya başa çatmışsınız, indi evlatlarınız burada böyüyür maşallah. Bu həyəti kim əkir, becərir? Həyəti çəkdin də sən yəqin ki, Samir. Bu həyəti kim əkir, becərir və nə ilə məşğulsun? Qardaşım əkir, becərir, əkin, pisini var, heyvanlarına məşğuldur. Yəni, hərəsindən bir az saxlayır. Biz buradan həyətdə nə apara bilərik, nə hazır? Bilək, biz nə istəsə. Nə istəsə. Dərmansız, görmür yaxı, biz alırıq axı. Bilmirəm, göy, güərti var, nar var, hər şey var. Nar görmüşsün. Nar görmüşəm. Yetişib mi nar? Hələ ki, yox, tezdir biraz. Hə, biraz tezdir. Əb yoxdur, noyabrda göndərərsiniz. Nar bayramı nə vaq olur? Noyabr. Noyabr. İkisi. Bəli, ona noyabrda da yetişəcək də. 20 günə yetişəcək. Bəs ev sahibi nə ilə məşğulsan, yəni buranın? Tərlan müəllimi bilirəm. Öz işim, elə bir zərgərli ilə məşğul. Hə, zərgərsən. Gəlin, baxım əlinə bir qızılına, baxım əllərinə var mı? Gət, onu kim düzəldib? Alınmadı, bəs düzəlmə yoxdur. Gətir bir baxım. Amma Raminin əl işi olsun, ha. Xahiş edirəm, bir Raminin əl işini lazım olar. Deyəsən, hə, qiyməti qalxır. Qalxır, yenir. Aha, fərqlidir. Yəni, özünüz buradadır, yəni həyətdədir biznesiniz, yoxsa aradasa işləyirsiniz? İşləyirik. Hə, özəl. Neçə ildir zərgər? 2003-dən. 2003-dən. Bax, zərgər evinə düşməmişdim, zərgər evinə də düşdü. Olacaq inşallah, inşallah. 20 il olacaq gələn il. Baxım, görüm, Ramin sənə nə hazırlayıb? Amma bu brilliantdır, deyəsən. Öz əl işindir, öz əməyindir. Yəni, bunu ailə quranda düzəltmişdin, yoxsa sonra... Sən qabaq qurmamışsan. Bilirdim ki, yəni, var belə bir şey pişdir. Bəli. Yaxşı, bu bəxt üzüydü mü, yoxsa nişan üzüydü? Çünki... Böyük nişan üzüyü, çünki o bəxt üzüyüdür. Bəxt üzüyü ayrı olur, nişan üzüyü ayrı olur. Nişan üzüyündən savayı o bəxt üzüyünü qorumalısın, mütləq. Bax, bu nişan üzüyüdür xanımın, hansı ki həyat yoldaşı tərəfindən hədiyə olunub, çox gözəl. Buyurun, Xəyalə xanım və bəxt üzüyü də ki, hər zaman ümumiyyətlə xanımlar bəxt üzüyünü heç vaxt demək olar ki, çıxartmır əllərindən, hər zaman əlindən. Üzərində olur. Allah sizi xoşbəxt etsin. Raminin bir oğlu və bir qızı var. Allah onların da bəxtini gözəl etsin. Maşallah olsun. Bilgəh deyil. Bilgəh əhli. Var olasınız. Maşallah biz də gözəl, bilgəhdə əsil. Dədə-baba bilgəhlilərin ailəsinə düşdüyü ki, doğulublar burada. Ümumiyyətlə, neçə idi bu kənd? Yəni, sizin atanız, babanız da burada doğulub yaşayır. Bəli, bəli. Tam da babam da Babamın atası da, hətta, hə, bəli. Yəni, onlardan da dəri. Bu evdə yaşayır. Yox, bu həyətdə, bu ocaqda. Onlar. Əslən bir gəlik. Əslən bir gəlik. İsmətə bax, Lamiyə. Gəldi əslən bir gəhlilərin evinə nə xoş. Allah, belə deydi, ulu baba, baba valideynlərinizə rəhmət etsin. Və bu düz dədə-baba həyətidir ki, artıq bu adət ənənə davam edir. Maraqlıdır, heç bu həyəti satarsınız mı? Yox, xeyr. Heç nəyi dəyişmərəm. Çünki bura mənim üçün çox doğmadı, çox gözəldir. Həm uşaqlığım keçib, həm necə deyərlər, çox əzizlər gəlib gedib həyatdan köçüb. Ona görə dəyişmərəm.
Bax belə, əziz dəyərli tamaşaçılarımız, mən istərdim biraz Bilgə haqqında kimsə məlumat versin. Gəlim də sizin yanınıza, ay Tərlan müəllim. Gəlin, bilirsiniz ki, bizim veriliş həm tanınmış Sima ilə sadə bir ailəni tanış edir, sevindirir, amalımız var ən azından. Və kənd haqqında məlumat veririk, gəncləri, şagirdlərimizi marifləndiririk. Buyurun, nə bilirsinizsə Bilgə haqqında danışın. Bilgə haqqında böyüklərdən mən də işitmişəm. Buranın cəmaati çox zəhmətkeş olub, torpağla. Əlləşiblər. Bəli, əkinçiliklə məşğul olurlar. Şimdi ancaq əkinçilik, maldarlıq, hayvanına saxlayıblar. Ailələrini, özlərini yaşayıblar, kişi kimi dünyalarını dəyişiblər. Allah keçmiş kişiləri rəhmət olsun. Biz də o yolluyu davam edirik indi nə artıq. Allah ömür yazıb oraya canı. Tək dünya salamat olsun. Dayı. Çox maraqlıdır bu əkinçiliyi kimdən öyrənmiş? Hələ atamdan. Atam da atasından, o da onun atasından, hamısı bax, o oradan gəlib belə. Biz, mən də göz açmışam, qabaq qaranfildi, indi qaranfil tərk olandan sonra, hələ bax, gök. Ən çox Bakı kəndləri, xüsusən də Bilgə, mən də eşitdiyimə görə, gül əkərdilər, gülçülüklə məşğul olardılar. Qərənfil gülü o vaxtı əslində çox dəbdə olan bir gül idi. Ad gününə gedəndə, hətta müəllimlər günü, müəllim məktəbə gedəndə o vaxtı qərənfillər verilərdi. Sadəcə olaraq o qərənfil 20 yanvar hadisələrindən sonra, 1990-cı ildən sonra qara bir belə deyək, səhifə kimi xatırlandı və o qərənfili artıq heç kəs Lamiyə xam, yadınızda hətta teatrlarımız var ki, teatrda tamaşalarımız var, efirlərdə tamaşalarımız var ki, hətta orada belə bir-birinə sevgililər qərənfil gülü hədiyə edərdilər və təbii ki, 20 yanvar şəhidlərindən sonra, o hadisələrdən sonra o ki, güllər, qərənfillər yerə səpələndi. Artıq güllər xoş günlərə sərf olunmasa da, istifadə olunmasa da, amma qərənfildir digər güllərin gülçülüyü davam edir. Elə deyilmi? Yenə də bu zövqə bağlıdır. Çünki var insanlar ki, qərənfili çox sevirlər. Mən özüm də çox sevirəm məsələmin. 80-ci illərdə çox dəbdə idi. Yəni, sevgililər, nişan, toy, hamısı qərənfillə keçirdi. 90-cı illərdə 20 yanvardan sonra şəhidlərin, yəni onu sevdiyimiz üçün, o qərənfili hamı sevdiyi üçün şəhidlərin zaten üstünə yollara səpildi. Çünki biz çiçəkləri də çox sevirdik. Çiçək qədər də çox sevdiyimiz şəhidlərimiz var idi ki, o çiçəkləri o şəhidlərə bağışladılar. Mən yadımdadır ki, mən düzdür, körpü uşaq idim, balaca idim, amma elə Bilgə demək olar ki, bütün parniklardan çiçəklər, qərənfillər hamısı gəldi, təmənnasız Bakı kəndlərindən qərənfillər səpildi bütün Bakı küçələrinə. Haradan ki, qan axmışdı, haradan ki, qan tökülmüşdü və şəhidlərin üzərinə. Amma mən deyim ki, elə indi də sevirlər və elə toylarımız, məclislərimiz var ki, toyu, belə deyək də, şadlıq evini bəziyirlər, qərənfillərlə, rəng və rəng qərənfillərlə bəziyirlər. Yəni, yenə də zövqə baxır, yenə də çiçəyimizdir. Amma çox maraqlıdır ki, indi belə deyək də, yəni həm qəbr üstlərinə, həm də ki, şad günlərə qızıl gül düzəlir, amma o elə də qabartılı görsənmir. Amma indi kimsə, təbii ki, mənim ad günümə əslində, mən belə düşünürəm, hər hənin öz şəxsi fikri var, qərənfil versə mənim nəsə belə pismə gələr Lamiyə. Mən açıq etiraf edirəm ki, məsələn, kimsə gətirib mənə 3 dənə qərənfil versə ad günümə, mən onu, yəni, qəbul edə bilmərəm mən, çünki o biraz niyə verilib, amma qızıl gül isə əksinə həm güllər belə möhtəşəm düzəlir, qəbr üstünə aparılır, həm möhtəşəm düzəlir, toylara aparılır, ad günlərinə verilir. Çox maraqlı bir əslində mövzudur. Bir gün sənin də verilişində mütləq o güllərlə bağlı sənin də güllərə bilirəm ki, böyük bir, ayrıca bir sevgin var. Amma gülləri bütün xanımlar sevirəm. Amma bir şey də maraqlıdır ki, çox xanımlar deyir, o boyda gülə pul verincə, ondansa deyir mənə bir pulun özünü gətirib verərdin. Gülləri sevirsinizmi? Gülləri əlbəttə ki, hamı sevir. Hansı xanım sevmir? Hamı sevir. Hansı gülləri sevirsiniz? Mən də qızıl gül, qərənfil,
Sonra Lale Gülü, o evveller öz adım da Lale olduğu için onu Gülü çok sevmişim. Yasemin olup. Nərgiz gülü. Mən ümumiyyətlə Nərgiz gülünü ən çox sevirəm, açıq deyəcəm. Qızıl gül və Nərgiz gülü. İyi çox gözəl. Biraz sərtdir, baş ağrı verə bilir. Yəni o biraz hər adam qəbul edə bilmir, mən bilirəm. Amma qərənfilin iyi olmur, qızıl güllərində iyi olur. Ona görə də məncə hamısı gözəldir. Ümumiyyətlə çiçək gözəldir. Bəli, çiçək gözəldir. Elə hər kəs elə bütün xanımlara çiçək kimi olmağı arzu edirəm. Hər zaman təravətli olsunlar, gözəl olsunlar. Lamiyə, mən sənə təşəkkürümü bildirəm ki, mənimlə bugün yol yoldaşı oldun və gözəl bir ailənin qonağı olduq. Ürəyinizdə qalan söz, sual, istək, efir vasitəsilə. Yəni bu şərait sizə bugün yaradılıb. Böyük məmnuniyyətlə. Sonra deməyin ki, bilsəydim, ay, mən o sualı verərdim, bu sözü də deyərdim. Bəli, varsa buyurun. Hə, Lalə xama daşım. Biz ancaq arzularımızı bildirmək istəyirəm şəxsən mən özüm ki, Allah dünyamızı salamat eləsin, amin. Balalarımızı salamat eləsin. Amin. Hamının bir parça ruzusu var, Allahın altında hamımız. Dedim, biz dolana bilirik, amma can sağlığı ən gözəl nemət. Biz də balalarımızın xoşbəxtliyi, yenə də deyirəm, dünyamız salamat olsun, biz də salamat olaq, hər şeydən üstün. Ən əsası budur. Səngərdə olan əsgərlər. Onlar tezliklə dönsünlər öz ailələrinə. Bəli, sağ salamat dönsünlər. Salamat olsun, Azərbaycanımız salamat olsun, ən əsası budur. Çox sağ olun, var olun və mən sonda, Lamiyə, sən arzuların, ürək sözlərin tamaşaçılarımıza, kanalımıza, təbii ki, kim var, kim yox verilişinə buyur. Biz həftə içi 5 gün efirdəyik. Mən arzu edirəm ki, bizə baxasınız. Bu tamaşaçılara mənim arzumdur. Ümumiyyətlə, kanalısa baxın. Rami müəllim, sizə isə Allahdan can sağlığı arzu edirəm. Bütün ailənizə, Tərlan müəllim. Arzu edirəm ki, bu uşaqların böyük toyu olsun. Yenə də bəlkə bir neçə ildən sonra qismət olar. Bax, belə ayəviyyəsi deyə-deyə gəlib bu qapıya çıxarıq. Can sağlığı. Can sağlığı ən əsası. Ruzu bərəkət də, bir balaca da ruzu bərəkət olsun ki, evlatlarımızı saxlaya bilək. Yəni, bax, belə mehribancılıq hər ailədə bu dəqiqə yoxdur. Sağ olun ki, qapınızı açdınız, bizi qəbul elədiniz. Bax, bizə bu süfrəni açdınız. Bayaqdan söhbət edirsiniz. Sevə-sevə, gözəl-gözəl. Bundan xoş nə ola bilər ki, Kanal S-in aparıcıları üçün? Yəni, siz ki, bizə qucaq açıb, evinizi, qapısını açıb bizi evə buraxdınız və xanımlar bizim qulluğumuzda durdu. Bundan böyük heç nə ola bilməz. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan xalqı. Bəli, təşəkkürlər Lamiyə. Hər cümə axşamı saat 21:15-də gözünüz Kanal S-də olsun. Ümumiyyətlə, gözünüz Kanal S-də olsun. Amma verilişlərimizi bir-bir, hər bir verilişlərimizi izləyin. Çünki bu mövsüm bir başqa olacaq. Bu mövsüm biz sizinləyik. Bu həftəlik bu qədər. Sağ olun. Gələn cümə axşamı saat 21:15-də görüşmək ümidi ilə. Salamat qalın. Alqışlarla sağollaşırıq sizinlə.